Hörmətli izləyicilər, əgər siz də pensiyaların artmasını və pensiya yaşının azaldılmasını istəyirsinizsə, videonu bəyənib paylaşaraq dəstək ola bilərsiniz. Rusiya neft və qaz məhsullarının satışından Azərbaycana daxil olan valyuta 2 dəfədən çox artıb. İlk 5 ayda 14,2 milyard dollar neft, qaz sektoruna daxil olan mallar ixrac edilib. Belə ki, 2022-ci ilin ilk 5 ay ərzində Azərbaycandan 14 milyard 228 milyon 443 min dollarlıq neft-qaz sektoruna daxil olan mallar, o cümlədən 8 milyard 58 milyon 720 min dollarlıq xam neft, 5 milyard 994 milyon 794 min dollarlıq təbii qaz ixrac edilib. Bu barədə Dövlət Gömrük Komitəsi məlumat yayıb. Beləliklə, neft-qaz sektoruna daxil olan mallar üzrə ixrac məbləği ifadəsi ilə 2,2 dəfə artıb. Qeyd edək ki, neft-qaz sektoruna daxil olan mallar üzrə ixrac gəlirinin artmasının səbəbi dünya bazarlarında neft və təbii qazın kəskin bahalaşmasıdır. Ölkədə neft və qaz məhsullarının satışından gəlirlər 2 dəfədən çox artsa da, bunu əmək haqqı, pensiya yaxud uşaq pulunda görmək mümkün deyil. Artan gəlirlər niyə əhalinin sosial təminatına yönəldilmir? İqtisadçı ekspert Natiq Cəfərli xəbərə doğruya bildirib ki, qiymətin artması ilə neft, qaz və neft məhsullarının gəlirləri kəskin artıb. Ötən ilə nisbətən 60-70%-ə yaxın, təxminən 2 dəfəyə yaxın artım var. Kifayət qədər ciddi valyuta ehtiyatları toplanıb. Bu ayın sonu gələn ayın əvvəlində yəqin ki, parlamentdə büdcəyə yenidən baxılacaq. İndi bu, deputatlardan, hökumətin siyasətçilərindən asılıdır. Büdcə dəqiq artırılacaq. Təqribən 2 milyard manat artması nəzərdə tutulub. Həmin məbləğin hara xərclənəcəyi hökumətin vizyonuna bağlıdır. Hələlik o vəsaitin hara xərclənəcəyi ilə bağlı heç bir məlumat verilməyib.